Həmişe özde şirinde haksızlıklar. Her yerde haksızlık. Her yerde rüşvət təbrik. Haksızlık milletin göz qabağındadır. Her şey göz qabağındadır. Burada ne demek olar ki? Her şey göz qabağındadır. Gündə gördüğün şeylerin əksəriyyətini haksızlarla çalışırsan. Ümumiyyətlə böyle pozan olmayıbdır. Allah'a şükür ki. Hər şeydə normallik. Böyle hələ nəsə. Biraz adam özünü də aparmağa biləndə, qaydalar, qanunları biləndə belə çox pozuntu olmur məncə. Cəmiyyətin, xalqın, ayrı-ayrı yoldaşların, insanlarla görüşdükdə onlar haqsızlıq haqqında müəyyən fikirlər deyirlər. İndi bu haqsızlığın da müəyyən səbəbləri var, amma onu o kimin işinə bunun maneçiliyi olubsa, o ola bilsin ki başqa faktlarla da bağlıdır. Bütün təmiz haqsızlıq müalicələri gəlir ki, ola bilməz. İşıqdır, qazdır, sudur, hamısının vaxtı-vaxtına pulunu ödəndən sonra kim-kimin haqqını tapdala bilər ki. Üniversiteden çok yani hüquqlar pozulur. Məsələn, üniversiteden hansı bir şey olur. Elə üniversiteden çıxmışam, indi hal-hazırda o işimi həlləməyə çalışırdım. Yani vaxtımı saxlayırlar, üstəlik də qaybı da yazırlar, təzdən pul ödəməli olursan. Məncə tələbə üçün bundan böyük haqqın pozulması ola bilməz. Mənə elə gəlir ki, normal öz haqqını ədalətli tələb edən adamın hamısının haqqını ödəyirlər. O yerdəki kimsə nəsə lazım olmayan, nə bilim mən ona aid olmayan məsələlər haqqında söhbət eləyir, onu ya tələb eləyir, əlbəttə o yerlərdə heç kim deyə bilməz axı. Bu şey sənə aiddirsə, sən bunu tələb eləyə bilərsən. Aid deyilsə də bunu necə tələb eləyəmək olar? O qədər pozanlar olub ki. O qədər pozanlar olub ki. Fikir verməyəsən gərək. Əhəmiyyət verməyəsən elə adamları, pis adamları. Əssalam, mənim sözüm budur. Məndə elə şey olmayıb. Olmayıb. Tergümdə oxumuşam, ministə oxumuşam. Heç kim mənim haqqımı pozmayıb. Mənim haqqımı heç kəs pozmayıbdı. Düz o doğrudan belədir. Heç kəs nə hökumət, nə də mənim yoldaşlarım, iş yoldaşlarım, nə də belə qohumlarım, heç kəs. Oturub fikirləşmək lazımdır. Çünki bir dəyər, iki dəyər. O qədər olub ki. Lap elə elementarla başlayaq bu. Evə atapleyini verəndən, ay məndən. Başım, sayma noktadan şey deyir. Yo, olub ancaq mən bərpa eləmişəm. Kupçu məsələsində. Kupçu bilirsən də nədir? Evin sənədi. 7 ildən sonra almışam. Dava dalaşla. Əgər haqq deyirsən, haqq budur. Başqa şeydən mən şikayət edə bilmərəm. O problemdir bizdə Azərbaycanda. Bu suala bir sutku oturub cavab vermək olar. Çox bozulurlar mənə haqqım. Çox bozulurlar, laf çox.